çılgın arzularla üst tutmuş yaza ünvansız bir yolduk, yadındadır mı? Dünya baş eğirdi sevgiye, naza, biz ise tek olduk, yadındadır mı? Qanda süzgəcləyib ilik hisləri, qatdıq duyğulara öygey səsləri, qınaya qınaya sevən kəsləri, biz də eşqə dolduq, yadındadır mı? Gəldi qəlbimizə o qucaq qucaq, onu ovutmadı nə su, nə ocaq, odunda ikimiz yanası, ancaq bir dünya od olduq. Yadındadır mı? El açdıq, yalvardıq yaxına, yada, digəl ki, bir kimsə çatmadı, dada, bizə övlad deyən eldə, obada, dəli tək adaldıq. Yadındadır mı? Tarazlıq verirsə eşq yerə, göyə, bəs bizim sevgimiz pozuldu, niyə? İtmişi bir yolluk itirsin deyə şəhərə yol saldıq. Yadındadır mı? Döndü Qaradaşa cığır da, iz də, tərsləşdik, sərtləşdik, daşlaşdıq. Biz də, sənin də, mənim də, toy gecəmizdə birimiz tək qaldıq. Yadındadır mı? Daha ötüb keçib, duman da, çən də, daha dəyişmişəm, o deyiləm, mən də, yəqin qocalmışsan aslan tək, sən də, bir zaman sığaldıq, yadındadır mı? Yəqin qocalmışsan aslan tək, sən də, bir zaman sığaldıq, yadındadır mı?